Son vaxtlar ölkədə artan taksi şirkətləri öz problemləri ilə də sakinləri narahat etməyə başlayıb. Əvvəllər qiymət və avtomobillərin vəziyyəti müzakirə olunurdusa, indi daha qlobal və dövlətçiliyə zidd olan məsələlər ortaya çıxıb. Belə ki, Maxim taksi kimi tanıdığımız Ulduz 2111 və Ulduz 6688 taksi şirkətinin onlayn sifariş proqramı erməni dilində fəaliyyət göstərir. Müharibə şəraitində yaşayan və həssas bir məqamda bu cür xoşa gəlməz hala hələ də aradan qaldırılmaması müəyyən şübhələr yaradır. Əgər bir ölkədə fəaliyyət göstərib böyük pullar qazanan hər hansı bir şirkət düşmən dilində işinə davam edirsə, düşünmək olar ki, şirkətin həmin dilin sahibləri ilə hər hansı bağlılığı da ola bilər. Ümid edirik ki, hüquq mühafizə orqanları bu məsələyə qarışıb problemi həll edəcək. Qeyd edək ki, bu məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam Azərbaycan xalqım. Bu günləri sizə bir faktı göstərəcək ki, Maxim Taksi deyilən şirkətin erməni hərfləri ilə sifariş verməyi mümkündür. Görəsən, bundan dövlət orqanımızın xəbəri var. Məncə də yoxdur. Olsa, bunların qarşı dərhal alınardı. Və gördüyünüz bu proqram, Maxim Taksi deyilən bir şirkət var. Onun proqramıdır. İndi biz giririk, proqramı yükləmək istəyirik və sifariş vermək istəyirik. Keçirik dillərə. Bax, Azərbaycan dili, İngilis dili və erməni dilini aktiv edirik. Baxın, gördüyünüz kimi erməni hərflərlə hal-hazırda sifariş vermək olur. İndi sifarişi yaradaq. Baxın, küçələrimiz də həmçinin küçələrimiz gördüyünüz kimi erməni hərfləri ilə sifariş yönəlir. Biz bilmək istəyirik, bu şirkətin gəlsi ermənidir, Azərbaycanlıdır, yoxsa hansısa xarici ölkədəndir. Xahiş edirəm, bununla bağlı bir rəy yazasınız.